xeyir olsun, əziz tamaşaçılar. Ləziz macera artıq efirdədir. Ləziz macera axtarışında bölgələrimizi bir-bir qət edərək gəlib çatdıq gözəl və səfalı bölgələrimizdən biri olan Qusara. Gördüyünüz kimi Şahdağın ağ örtüyü artık yam yaşıl örtüklə əvəzlənməyə başlayıb. Cəmi bir aydan sonra bəlkə də daha tez buralar tamamilə yam yaşıl bir örtüyə dönəcək. Amma burayla tanışlıqda belə bir hissiyatı məndə Qusara gəlməyə dəyər. Amma niyə dəyər? Bizi izləyir ki, sonda birlikdə qərar verək. Qusar çay vadisində yerləşən rayon zəngin bitki və heyvanat aləmi ilə seçilir. Burada sözün əsl mənasında mədəniyyətlərin sintezini görmək mümkündür. Əhalisinin əksər hissəsini ləzgilər təşkil edir. Rayon öz adını qədim türk tayfaları olan quzlardan götürüb. Mənası kişilər, ərlər məkanı deməkdir. Respublikanın ən hündür zirvəsi olan bazar düzü də məhz burada yerləşir. Azərbaycanın xeyir və şər mərasimlərinin şahı Vəli Söhbət plovdan gedir. Plovu isti fəsillərin yeməyi hesab etməsəm də, amma çox az adam tapılar ki, plovu sevməsəm. Bu da ondan irəli gəlir ki, ta qədimdən nənə və babalarımız plovun hər növünü tapıb, fikirləşib tapıb, pişirib bizlərə sevdiriblər. Ona görə də hər kəsin damaq dadına uyğun aş növü var. Bugün isə Qusarda sizə çoban aşı və lobyalı aş pişirəcəm. Biraz fərqlidir, ancaq bunlarla yanaşı sizə Qusarın milli mətbəxinə məxsus digər yeməklərdə pişirəcəyik. Mətbəxə daxil oluruq deyə başımıza aşpaz papağını taxıb yaxınlaşırıq aşpazımızın yanına. Hər vaxtınız xeyir olsun xanım. Necəsiz? Yaxşı, siz nə təəssüf? Şükür Allaha, yaxşıyam. Özünüzü təqdim edin. Elmira xanım. Elmirə xanım, bugün Elmirə xanım bizə ilk olaraq çoban aşı bişirəcək. Qusarın milli mətbəxindən məxsusdur, düzmü? Düzdür. Deməli, çoban aşını bişirmək üçün nələrdən istifadə olunacaq? O haqda izləyicilərimizə biraz məlumat verək. Düyü olacaq, bir kilo düyü, yarım kilo ət, duz, tivot, sarı kök. Onda biz keçək iş başına. Deməli, bu suyun üzərinə əlavə olun, yəni su süzülür. Vəssalam. Aşımız orada öz pişirilir.
pişməyində olsun, biz isə keçi dalaq növbəti yeməyimizə. Bu isə qutab olacaq, amma bugün 3 cür qutab pişirəcəyik. Ət qutabı, göyərti qutabı və balqabaq, yəni boranlı qutabı. Bu işdə isə bizə kömək olacaq Gülzar xanım. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Necəsiz? Lap yaxşı. Yorulmayasız. Deməli, siz bizə qutab pişirəcəksiniz. Birinci hansı qutabdan başlayırıq? O haqdan danışın. İkinci sizin üçün göyərtil qutabı pişirəcəyik. İndi başlayaq. Onda işiniz avand olsun. Biz sizə manit öyrətməyək. Gözəl, çox dadlı görsənir. Əminəm ki, Gülzar xanımın bişirdiyi qutablar həqiqətən dadlı olacaq. Artıq burada yeməyin iyi bir-birinə qarışıb. Lap yaxşı. Növbəti qutab? Növbəti qutab indi ət qutabı olacaq. Ət qutabın içinə gedir soğan, duz, istovud. Qutabımız da hazırdır və keçid alırıq sonuncu, üçüncü qutabımıza, boranlı qutabına. O haqda da biraz tamaşaçılarımıza məlumat verək. Boran qutabı da içinə soğan da əlavə edirik, yağ. Hamısını da nəhrə yağı ilə hazırlayırıq. Qutabımızın üçü də bişmək üzrədir. Pişəndən sonra dadına baxacaq. Görək Gülzar xanım necə qutab pişirib. Çox sağ olun, bir daha təşəkkür edirəm. Əliniz qolunuz var olsun. Və bizim qutabımız da demək olar ki, tam hazırdır. Dadına baxa bilərsiniz. İnşallah sonda yeməklərimiz tam hazır olsun. Hamısının bir-bir dadına baxıb, axırda öz fikrimizi bildirəcəyik. Və gəldi çoban plovumuzun yanına. Çoban plovumuz da tam hazırdır. İndi ağzını açırıq. Həqiqətən də çox ləzzətli bir iyi gəlir. Əminəm ki, dadı da iyi kimi ləzzətli olacaq. Və biz süfrə üçün hazırlayaq aşımızı. Və artıq çoban plovumuz da hazırdır. Çox sağ olun, xanım. Əliniz qolunuz var olsun. Yaxşı olsun. Getdik. Biz növbəti yeməyimizi pişirməyə başlayırıq. Bu isə Qusarın milli mətbəxinə məxsus ən məşhur yeməklərindən biri olan çıxanı pişirəcəyik. Bunda isə Markizad xanım bizə kömək eləyəcək. Yorulmayasız və biz başlayaq. Xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Biz başlayaq hazırlamağa. Baxın, tərkibinə nələr daxildir, necə hazırlanır? Bu haqda bizə qısaca məlumat verin. Tamaşaçılarımıza da yəqin ki, maraqlı olar çıxan yemək haqda. Qartuşka, soğan, həfər, bir qaşıq. Bir qaşıq duz. Bir qaşıq duz. Bu da istivud, bir qaşıq. İstivud. Bu da kəkli qutu. Kəkli qutu, bu da yarım külü ət. Biraz yağ da qatırıq buna. Sadəcə mənə bir şey, o həfər nədir? Həfəri bilmədi. Həfər bu küllərdə olan şeydir, yığıb, əzib, hazırlayacaq. Acılı, şirindir. Yox, şirindir, yaxşıdır. İyi çəkib, bax sən. Yaxşıdır.
İndi biz bunu hazırlayaq. Deməli, çıxanın tərkibi hazırlandı və hazırda xəmiri yayılır, daha sonra bişiriləcək. Ancaq, deməli, deyilənə görə çıxan, yəni xəbərim yoxdur, heç bir məlumatım yoxdur çıxan haqda, qutaba oxşuyur. Sadəcə qutabdan fərqi ondan ibarətdir ki, biraz qalındır. Düz dedimmi? Porte gazzone con un stemma rete Na cupulella che vi si era aizzata Passa scampaniando battuleta Con mano a papà da fa guarda Neçə dəqiqə, neçə saat hazırlanır bu çıxan? Bu çıxan yarım saat. Yarım saatdan sonra yiyə biləcəyik, bizə nuş olsun. Artıq əziz tamaşaçılarımız, çıxan yeməyimiz də hazırdır. Qusarın milli mətbəxindən ən məşhur və adla deyilən çıxan yeməyi hazırdır və birlikdə nuş eləyəcəyik. Tamaşaçılar, hazırda dadığım yemək çoban plovu adlanırdı. Bu da Qusarın milli mətbəxinə məxsus bir yeməkdir. Dadına baxdım, çox gözəl hazırlanıb, çox gözəl dadı var. Həqiqətən məsləhət görürəm, tamaşaçılar. Qusara gəldiniz, çoban plovundan mütləq dadın və mən keçirəm növbəti yeməyimizə. Bu da Qusarın milli mətbəxinin ən məşhur yeməklərindən biri olan çıxan yeməyim. Gözəl, çox ləziz bir dadı var. Əziz tamaşaçılarımız, sizə də məsləhət görürəm. Bu çıxan yeməyindən bura gəldiniz, mütləq dadın və mən keçid alıram sonuncu yeməyimiz olan qutaba. Görək, qutab necə hazırlanıb. Və bu da üçüncü, sonuncu yeməyimiz dadım, qutabıydı, ət qutabı. Qəribə özünə məxsus bir dadı var, amma bunu da gəlib burada dadmağa dəyər, əziz tamaşaçılar. Biz ləziz macera olaraq gəldik, dadlıq, bəyəndik və sizi də gözləyirik. Gəzə-gəzə gəlib çatdıq Qusarın Əlix kəndinə, amma hazırda biz deməli kəndə məxsus istifadəsi hazırda dayandırılan Əlix məscidindəyik. Düzdür, istifadəsi dayandırılsa da Əlix cəmaatı bu Əlix məscidini bir tarixi abidə kimi qoruyub saxlamaqdadır.
Hazırda biz Ənik kəndində yerləşən növbəti tarixi abidənin qarşısındayıq. Gördüyünüz kimi bura Ənik qala divarlarıdır. 13-cü əsrə məxsusdur. Deməli 13-cü əsrdə kənd cəmahatı yadelli işğalçılardan qorunsun deyə Ənik qala divarlarını inşa ediblər. Kəndinin uşaqları gördüyünüz kimi hamısı buradadır. Çalışıram yığım hamısını bir araya. Uşaqlar bu qədər siz? Çoxdur. Gözləyək yoxsa başlayaq? İnişa, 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 inişa. Qaça, qaça, nədir? Zuri, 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 zuri. Zuri, zuri, inişa. Başaçılar Qusarda hər kəs damaq dadına uyğun yemək növü tapa bilər, çünki buranın etnik tərkibi müxtəlifdir. Bu isə yeməklərinin, mətbəxinin bol çeşidli olması deməkdir. Misal üçün elə Qusarda çörəyin bir neçə növü var, o ki qalmışdı yeməklərlə. Biz isə sorağı tapa-tapa kimi gəlib çıxan ləzgi çörəyinin axtarışındayıq. Amma ləzgi çörəyi deyib keçmirik, ləzgi çörəyi ilə yanaşı Qusarın milli mətbəxinə məxsus digər yeməkləri də biz sizə çəkəcəyik. Hazırda isə Qusarın Gədə Zeyxur kəndindəyik. Deməli, biz daxil olacaq Gədə Zeyxur kəndinin sakinlərinin birinin evinə. Və ən balaca sakini isə buradadır. Və əlini ver əlimə, yaxınlaşaq biz həmin sakin evinə. Görək, bugün bizə hansı milli mətbəxə məxsus yeməkləri pişirəcək. Hoş gördünüz. Necəsiz? Lap yaxşı. Yaxşı olasınız. Hoş gəlmişsiniz. Gəcəyəxor kəndinə, səfalı yerimiz olan, ən güzəl yerlərindən biri olan Gəcəyəxor kəndinə siz xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Təşrif buyurur, bizi qona gəldiyiniz üçün çox sağ olunuz. Sizin gelişin mövzusu bizdə nədir? Yəni, Qusarın milli mətbəxini çəkib tamaşaçılara göstəririk. Yəqin ki, hazırsınız. Bəli, bəli, hər şey hazırdır. Onda biz keçək iş başına, siz də bizi izləməyə davam edin. İlk bişdüşümüzə başlamaq istəyirik. İlk olaraq isə buranın ən məşhur çörəyi olan ləzgi çörəyi, yəni xərək çörəyini bişirəcək. Amma hər şeydən öncə sizə bildirmək istəyirəm ki, çörək deyib keçməyək. Çünki məlum məsələ ki, deməli, çörək xalqımızın mədəniyyətində Quranla bir tutulur, yəni müqəddəs hesab olunur. Amma bura gələndə belə bir mifologiya eşitdim. Əslində, bu haqda heç bir məlumatım yoxdur. Deməli, xərək çörəyi, yəni ləzgi çörəyi, günəş rəmzi hesab olunur. Özünə məxsus bir mifologiyası var, belədir. Bu haqda heç bir məlumatım yoxdur. Bu haqda bizə daha geniş məlumat isə o içəridə xərək çörəyi bişirən xanımlar bizə verəcək. Görək, nə bişirirlər, hazırda nə iş görürlər orada. Hər vaxtınız xeyir olsun. İşiniz avanda olsun. Bəli, gördüyünüz kimi burada xərək çörəyi pişirilir. Hər şeydən öncə birinci başlamaq istəyirəm. Bura gələndə belə bir şey işitdim ki, ləzgi çörəyi günəş rəmzi hesab olunur. Bu mifologiya hardan yaranıb, necə yaranıb? Bu haqda bizə bir məlumat verərsiniz. Bu çörəyi pişirib qutarandan sonra o çörəyə baxsanız və o çörəyi baxanda siz biləcəksiniz, niyə günəş rəmzi sanır? Birinci, günəş əbədiyyət rəmzidir. Yəni, nə qədər ki bu xalq yaşayır, çörək bax, bu formada da pişiriləcək. Bu çörəyin özünün pişirməyin, möhməyin özəllikləri var. Xəmir yaxşı yoğurulmalı, vaxtında onlar hazırlanmalı xərək üçün və sonradan, deməli, xərək qaynara salınmalı, qaynar olmalı. Sonra isə çörək pişirilməlidir. Bax, fikir verirsiniz ki, çörəyin formasına fikir verirmi? Dairəvi formada. Deməli, o deşiklər elə bil ki, günəş şüalarıdır.
Bizim dövlət rəmzlərimiz olan qalxanda da fikir vermişsiniz, yumrudur və orada xırda deşiklər, günəş şüaları çıxar elə bir yoldan. Bax, bu da günəşə işarədir. Ümumiyyətlə, xərək çörəyi odda pişirmək daha yaxşıdır. Çörəyi pişirən çalışmalıdır ki, həm çörəyin altı, həm də üstü eyni bərabər, eyni formada pişsin. Bam odda pişirmək lazımdır. Çünki odunu həddindən artıq çox eləyəndə çörəyin içi çiy qalır. Yəni bu çörəyin bir özəlliyi də ondadır ki, uzun müddət kif atmır. Mən də eşitmişəm, 10-15 gün qalır və özəlliklərindən biri odur ki, ovulmur. Əziz tamaşaçılar, onu qeyd edirəm ki, ləzgi çörəyi. Bəli, ovulmur. Yaxşı həzm olunur. Bir həftə keçəndən sonra adicə sobada dəmirin üstünə biraz isidəndə yenə əvvəlki tamını alır. Bizim xanımlar hər dəfə xərəkdə çörək pişirib qutarandan sonra ya göyüb tabı, ya da şakuka pişirirlər. Şakuka yeməyində hazırlanacaq, istifadə olunacaq ədviyyatlardır yumurta. Yumurta, çiçur, göyərti, yağ. Duzsuz, yəni şitşor əlavə edirik. Hələ ki, şakuka yeməyini öz bildiyim yeməklərin heç birinə oxşada bilmirəm. Sonda görüm, hansı yeməyə o bənzər bir yemək alınacaq şakuka? Bayaq dediyim kimi, bizim xanımlar həmişə çörək pişirib qutarandan sonra mütləq ya göy qutabı, ya da şakuka pişirirlər. Çünki bizim uşaqlarımız bu yeməyi çox sevirlər. Və şakuka yeməyi həm də göy qutabı ayranla və ya kompotla içilir. Acından ölürəm, yemək pişirilir və yeməyin ətri məni bir təhər eləyibdir. Tam yeməklərimiz hazır olsun, axırda süfrə qurub belə ürəklə yiyəcəm, çünki həqiqətən acam. Acından ölürəm, əziz tamaşaçılar. Şakuka yeməyimizin yəqin ki, axırıncı prosesidir, hə? Pişir. Bundan da ən sonda üzərinə göyərti vurulacaq və yeməyimiz nəhayət ki, hazırdır. Və bu da bizim şakukamız yenə də adınız necə oldu xanım? Çox sağ olun. Ən çox əziyyəti siz çəkdiniz. Ocaq qarşısında bu isti havada gəlib bizə kömək oldunuz. Çox sağ olun deyirəm. Əliniz, qolunuz var olsun.
Və budur əziz tamaşaçılar, xəmir yeməklərimizi bişirib tamamladıq. Xəmir yeməkləri bişirilən yerdən çıxıb gedirik evin mətbəxinə. Amma bir şey deyim sizə, biz bugün lobyalı aşı bişirə bilməyəcəyik nəyə görə? Çünki biz bu evə xəbərsiz gəldik. Qəfil gəldiyimiz üçün alınmır. O da ona görədir ki, lobyanı ən azı bir gün qabaqçadan istağa qoymaq lazımdır, yəni islanmalıdır. Və ən azı ondan sonra da bir saat bişməlidir. Xəbərsiz gəldiyimizə görə hazırlanmayacaq, amma əvəzin çıxacağıq, əvəlikli aş bişiriləcək. Bu da Qusarın milli mətbəxinə məxsus bir yeməkdir. Gedək, başlayaq. Deməli, Flora xanım, biz indi sonuncu yeməyimizi onda qeyd edelim ki, burada sonuncu yeməyimizi hazırlayırıq. Əvəlikli aş, yəni əvəlikli plov. Tərkibinə nələr daxildir, necə pişirilir? Bu haqda da sizdən məlumat alaq. Bəli, bu əslində çox belə plovların içərisində ən asan, ən xeyirli. Deməli, əvəliyi, xırda, quru əvəliyi xırda-xırda doğrayırıq. Sonra onu bir 10 dəqiqə ilıq suda saxlayırıq. İlıq suda ona görə saxlayırıq ki, onun biraz acı suyu çəkilsin. 10-15 dəqiqədən sonra həmin əvəliyin sıxırıq. Deməli, düyünü, aş üçün düyünü qoyuruq. Həmin düyünün pişməyinə az qalmış. Deməli, əvəliyi onun içinə tökürük. Sonra isə adi qaydada süzürük. Qazmağını eləmək üçün də deməli, biraz düyü, yumurta, bir çimdik un, duz, bir qaşıq qatıq və yağ. Onları möhkəm çalırıq. Deməli, qızdırılmış qazanın içinə onu yayırıq. Sonra isə üstünə həmin əvəlikli düyünü süzüb, adi qaydada dəmləyirik. Yəni, bu plovun özəlliyi ondadır ki, mədə üçün çox xeyirlidir. Digər aşlara nisbətən yaxşı həzm olunur. Bu həm xüsusilə uşaqlar üçün və yaşlılar üçün daha xeyirli yemək sayılır. Əvəlikli aşımız zövqə görə deməli, hazır olandan sonra bunun üstünə bəziləri ovulmuş qoz ləfəsi də səpirlər. Bəli. Və əvəlikli aşımız bişirməyə başlayırıq. Gözünüz bizdə olsun. Sonu gözləyin. Aşımız hazırdır. Biz isə keçirik süfrə başına xanımların hazırladığı yeməklərdən. Gedək dadaq görək necə hazırlanıb. Və budur əziz tamaşaçılar, Qusarın Gədəzi Xur kəndində çəkilişimiz tamamlandı. Hava artıq qaralı, bir günümüz də Qusarda beləcə, buradaca tamamlandı. Bizə çəkilişə göstərdiyi köməyə görə əsasən Qədimovlar ailəsinə çox sağ olumu bildirirəm ki, qapınızı bizim üzümüzə açdınız və çəkilişdə bizə belə yardımcı oldunuz. Sağ ol, biz də Qədimovlar ailəsinin nümayəndəsi kimi Gədəzi Xur kəndinə gəldiyinizə görə dərin təşəkkürümüzü bildiririk, xüsusilə ATV kanalına və yeni efir özünü görəcək Ləziz Macəra kanalı verilişinə uğurlar diləyirəm, uzun ömürlü olsun. Qusarın zəngin milli mətbəxə qədər gəzib görməli səfalı yerləri də çoxdur. Odur ki, nahar edər etməz Ləziz Macəra komandası olaraq Qusara kiçik səyahətə çıxaq.
tamaşaçılar, nəhayət gəlib çatdıq. Deməli, Qusarın ən gözəl, səfalı yerlərindən, kəndlərindən biri olan Ləzə kəndinə. Ləzədə bir neçə şəlalə var və hazırda biz Ləzənin Qoşa şəlalə adlanan ərazisindəyik. Qoşa şəlalənin ətrafındayıq, əziz tamaşaçılar. Deməli, paytaxtdan ta buralara kimi gəlmişəm, burdan getmək istəmirəm. Çünki Qusarın gözəlliyi, təbiəti qarşısında insan aciz qalır. Yəni, belə gözəl yerlərim olar. İndi özünüz birazdan bu gözəl məkanları, gözəl səfalı kəndi bir daha izləyəcəksiniz. Laza kəndi Qafqaz sıra dağlarının şimal şərqində dəniz səviyyəsindən 4242 metr hündürlükdə yerləşir. Dağların qoynundakı bu cənnət məkanın cəmi 130 nəfər sakini var. Azərbaycan dilində sərbəst danışa bilsələr də, ləzgi dilində unutmayıblar. Laza daim qonaqlı qaralı olur. İstər yerli, istərsə də xarici turistlər buranın təbiətinə, insanların qonaqpərvərliyinə heyran olurlar. Qoşa şəlalə Şah dağın 2000 metr yüksəkliklərindən axıb gəlir. Yayda insana füsünkar gözəllik bəxş edən şəlalə, qışda alpinistlərin ən sevimli məkanına çevrilir. Havalar soyuyan kimi Qoşa şəlalənin donması bu idman növünün inkişafına şərait yaradır. Və gördüyünüz kimi Qoşa şəlaləyə yaxınlaşdıq, amma bundan o tərəfə getmək olmaz. Çünki görürsünüz, sıldırım qayalardan ibarətdir, hər tərəf sıldırım qayadır. Mən biraz da yuxarısına çıxsam, uzaqbaşı sıldırım qayadan bir dəfəlik üz üstə yerə düşəcəm. Bu da Ləzə kəndinin Qoşa şəlaləsi. Bugün Ləziz Macera komandası olaraq sözün əsil mənasında özümüzü ləzgi qonaq kimi hiss elədik. Belə ki, bir yeməyi bişirər-bişirməz, digəri üçün tələsdik. Qusar əhli isə son dərəcə qonaqpərvərliklə bizi qarşıladı. Odur ki, əziz tamaşaçılar, siz də ləzzət və maceranı bir arada yaşamaq istəyirsinizsə, bizim izimizlə, könül rahatlığı ilə Qusara gələ bilərsiniz. Növbəti maceramızda görüşənədək.